Temel sahnenin büyütmesini ve de front görünüşe getirem ve üzerine tıklayıram front görünüş, alt W deyirəm ve ekranı büyüdürəm. Bir plane çekirəm buradan. Bu şekilde. F3 vururam. Deməli, plane'dan sonra bunları 1'e indirirəm. Bunları koyuram 800'ün 800'e. Z deyirəm. Daha doğrusu 800 bir de var. Z deyirəm. Top görünüşe getirəm. Bu oxdan modeli biraz uzaqlaşdırıram. Position'la Y oxunda biraz uzaqlaşdırıram top görünüşdən. Biraz uzaqlaşdırdım. Front görünüşe tekrar qayıdıram. G düyməsindən gridləri bağlayıram. Grid. Q deyirəm. Oxu itirirəm. Ardından benim bir şeklim var. Deməli bu şekli atıram bura. Şu şekilde mesela attım bura. Ve bunun üzerine işlemeye başlayacağız. Sahneye bir plane çekirəm. Her hansı bir hissəsindən çekə bilərik. Heç bir fərqi yoxdur. Bu şekilde. Alt X deyirəm. Burada bir olduğundan emin oluruq. Fərqi yoxdur. İndi keçirəm Add W-Poly'ye. Sağ düyməyə Add W-Poly deyirəm. Birlere getirem vertex F4 xəttləri göstərmək için edgeleri göstərmək için bu şekilde positionla aşağıya doğru çekirəm saxlayıram eyni zamanda bunu buna doğru yaxınlaşdırıram bunu isə burada saxlayıram bu şekilde 2 yani edgeler keçdim. Bunu aşağıya doğru bu şekilde saxlasam uyğundur. Bu deməli bu fasonda 1, 2, 3 ola bilər. Bu şekilde ola bilər. Buradan çəkirəm bura doğru. Bunu çəkirəm. Bir de bunu çəkirəm. Bu şekilde bunlarda onsa izah etməyə ehtiyacı yoxdur. Çünki keçən dərsdən olsa bilirsin. Bu şekilde yerine doğru otuzdururum. Buradan zaten zor gelir. Burada hiçbir problem yoktu. Bu şekilde oldu. Ardından burada bir tane de xətt atacağım bura. Connect diyeceğim. Bir tane. Bir tane connect dedim. İkiye keçdim. İki. Alt R. Yəni bizdə ring olacaq bu. Bir dənəsini işarələyirəm, ring deyirəm və hamısı işarələ. Alt R. R. Alt R. Connect dedim. Bir dənəsinə vurdum və yerinə yerləşdirirəm. Bu şəkildə. Bunu etməmişdən qabaq mən məsləhət görərdim ki, bunu aşağıya doğru çəkək. Burada əlavəsini yaradaq. Aha. Yeniden çıxardı zaman. 2 1 Bax, belə elədim, alt düyməsini seçimdən çıxartdım. Ya da bunu elirsən, altlı deyirsən, ikisi də seçir. Və yaxud da bunu kontrola basaraq ikisini də işarə eləyirəm. Gətirdim bura. 1 Vertex deyişdik hal-hazırda. Bu şəkildə yerləşdirməyə çalışaq. Bunu burada yerləşdirə bilərdik. Deməli, yox. Bu şəkildə yox. Hə, onsuz da hamarlanacaq orası. Onsuz da hamarlanacaq. Amma bir şey var. Bəlkə biz bunu 2 eləyə bilərik. Alt L. Yəni loop. Loop. Chamfer. Bura 2 dənə atsaq xətti deyirəm ki, onu düzəldə bilək. Bildi necə? Lazım deyil. Bu şəkildə düzəltmiş olduq. Bura hamarlanacaq onsuz da. Bunu biraz aşağı doğru çeksek ve bu şekilde hamarlanmış olacaq. Burada hamar olacaq. Həmin figuru yaradacaq. Burada hamarlanıb həmin figuru yaradacaq. Sonra buradan bir balaca bəzi düzəlişlərimizi eləyək ki hamarlıq doğru şekilde alınsın. Əslində də bir tərəfdən də fikirləşəm. Hə, düzdür. Vəsə problem yoxdur burada. İndi
Bu şəkildə yarısını modelləmiş olduq. 2. Bunu elədim. Altlı. Loop. Yəni bir dənəsinin işarəsinə loop deyirsən. Bu şəkildə yarıya doğru çıxardırıq. Belə. O qədər olsa məncə bəs edər. Amma buradan uca şeydə çünki şəkil oynayıb yerində. Bu buradan qalmalıdır yerində. Burada şey tərpənməməlidir. Bunun üçün də keçirəm bax birlərə. Bunun düz olub olmadığını əmin ola bilməsin. Bax buradakı bütün xətləri işarələdim. R düyməsi ilə bax buradan sol düyməni tutub sürüşdürürsəm belə dəqiq ola bilməsi üçün. Ya da bax məsələn position-a keçirəm. Bax. Məsələn, nə bax. Əyriliyi görsən. Aysa. İndi onu düzəldəmək üçün bax buradan yoxlayacağıq. Make planer-ın qabağından bax. X oxunda gördüm düzəldi. Y-də də ola bilər, Z-də də ola bilər bu. Hər birində əgər səhv gedibsə, qarışıbsa, Ctrl-Z edilib geri qayıdırsan, təzəndən Y-də və ya Z-də yoxlursan, birinci X-də yoxladıq. Alındı yəni. İndi çəkirəm geriyə. Görsən? Bax indi xətt düz gedir. Dümdüz gedir xətt. Onun yəni kəstirmə yolu da oldu ki, R düyməsi ilə bax buradan sol düymə ilə, mouse-un sol düyməsi ilə bu hissəyə basıb beləncə çoxlu-çoxlu çəkəndə o belədir, oynadanda o gəlib bir düz xəttin üzrə yerləşəcəkdir. Ardından deməli edəcəyimiz şey nədir? Bunu doğru şəkildə otuzduraq. 2. Yenə edgələri keçdim. 2-lərə işarələdim. İndi bizə lazım olan bu bura qədərdir. Çünki bundan sonrası zaten hamarlığa aid olan bir hissədir. Biz bura qədər çəkməliyik. Deməli belə belə bu bu və bu. Yəni burasından hiss eləyirsən də burası elə bir şey ürək formasındadır. Düzdür? Ha, ürək formasındadır. Bizə bu qədər nəsə lazımdır. Amma bir şey də var ki, burada əslinə qalsa biz belə bir oynatma eləməliyik məcburən. Buradan əlavə xətt atmalıyıq. Bilsən niyə? Bax. Buradan gəlir, bax fikir və burada qalınlaşma yaranır. Amma bunun qalınlaşmasıdır. Çünki biz indi başa salacağam. Bax, hə, yəni buradan bu buradan davam edib qalınlaşma getməlidir. Bunun üçün nə edirsən? 2-yi vururam, 2-də bunları işarələyirəm. Bunları da işarələmək olardı, amma başqa bir şey də eləmək olardı. Nəysə sözüm yox, problem yoxdur. Deməli mən istəyirəm ki, buradan bax belə bir şey çıxardım. 2, 3, bu da 4. Bunları belə çıxardacağım qalınlaşma kimi. Və bunu ilə bunu da kollaps eləyəcəm. Bilsəm, əsas məqsəd nə idi? Mən bunları buradan ekstur çıxarmalı. Bu hissə pütöv gəlir. Yəni, bunun qıraq hissəsi belə pütöv gəlir. Şəkdən. Ona görə aşağı hissələrini ləğv eləyirəm. Sonradan düzəldəcəm. Belə. Gördün mü? Aysa. İndi burada hər şey qaydasında. Burada bir problem yoxdur. Ardından deməli nə edirik? Bunun indi iç hissələrini, aşağı hissələrini belə deyib seçimdən çıxardıram alt düyməsi ilə. Belə işarələyirsən, alt düyməsinə basılı tutaraq seçimdən çıxardırsan. Və 1 və 2. Çünki elə eləməlisən ki, buradakilər təqribən ortaları eyni olsun da. Sonra, keçirəm indi bu bisilərə. Mən indi ikinci yarpağı düzəltməliyəm. Düzdür, sonra üçüncü və dördüncü, beşinci və s. İkilərə keçdim, nə qədər yerdən? Buradan kəsim başlayırsa, deməli bu iki dənəsini götürməliyəm. Gətirməliyəm bu kəsim nöqtəsinə, düzdür. Kəsim olan, əvvəlcə yarpağı həmişə bütöv çək, sonra arasına xətt at. Heç vaxt götürüb birinci buradan çəkib, buradan çıxartma. O pişi yarpağı çək həmişə. Həmişə o pişi yarpaq. Sənin o pişi yarpağın ardasa, bax, sən elə bir ki, mən xət-xət gedməliyim, düzdür. Amma mən o pişi yarpağı çəkib arasına xət atmalıyam. El olmalıdır, yəni əsl qaydası elədir. Sonra, bax, bunu bir balaca beləncini edeyim ki, yəni buradan gedəcək də bu fasonda, düzdür. Aysa. İkilərə doğru gələrək, bax, bunu məsəl üçün, belə deyim, darta bilərəm bura qədər. Bu cissəyə qədər qoydum. Keçdim ikilərə, connect edim. Neçə dənə connect deməliyəm? Bax, gözə yarı verirsən.
Göz yarı versen 3 tane bəs eləyəcək buna. Bunlara uyğun, ara məsafəsindən təqribən uyğun olanları verməlisən. Tamam mı? Sonra keçdim baba beləncə, oturtursan yerinə. Bir, bir. Sən bunu tək-tək çıxarda çıxarda da gedə bilərdin. Və yaxud da bir dənəsini çıxardım, ondan sonra connectləyib, onu da hərəkət etdirə bilərsən. Onun bir problemi yoxdur. Aha. Bu şəkildə və buradan da baba baba baba. O belə. Bu hamarlığı bunu alacaqdır. Amma yenə də biz onu biraz düzəliş verəcəyik. İndi oldu. Buradan əlavə bir dənə xətt atacağım. Və bu hissəyə 2 dənəsinə connect deyəcəm. Əlavə bir dənə. Tamam mı? Bu şəkildə oldu. Gördün mü? Aysa. İndi bunun ortasına bir dənə xətt atmalıyıq. Aysa 2. Alt R. Yəni ring. Bir dənəsini любой birini işarələyib. Любой birini. Alt R dersən, deyəcəksənsə, deməli, A paralel olan bütün xəttləri seçəcəkdir. Connect deyirəm. Bir dənə connect mənə bəs eləyəcək. Vəsiyo. Bunu da istəyirsənsə, yəni sırf xəttə uyğun oturtmaq istəyirsənsə, yerində bu şəkildə bərpa edə bilərik. Onun bu hissəsi biraz çox oynayıb elədir sanki. Vəsiyo. Bu şəkildə. Bir də bunun istəyirsən, bu beləncinə eləyə bilərik. Bu daha yaxşıdır. Ona uyğun. Hə, bir də buradan yanlışlıq var. Bu belə. Bu şəkildə. Bu da oldu. Keçirik üçüncüyə. O şəkildə davam edirik. 2. İndi hardan qırılma nöqtəsidir? Bax buradan. Biz gəl indi bunu bir bağlaca belə çəkək. Qırılma nöqtəsinə qədər xəttləri seçirik. Bunu bilirsən, keçən dərsdən anlatmışdım. Bir dənəsini işarələdin. Alt L. Bunları seçimdən çıxardıram. Qırılma nöqtəsi təqribən buralara düşür, düzdür? Shift-ə basılı tutaraq seçirəm və gətirirəm bax təqribən o birisi şeyə qədər. Bura qədər gətirdim. Niyə görə? Çünki burdan bunun qırılması başlayır. Və seçirəm. İndi bunun qırılması əslində bu orta hissədən gəlməlidir qırılmalar. Ona görə də təqribən elə orta hissəsinə də yerləşdirəcəm bax bunları. Gördünmü? Ya da məsəl üçün əslində qalsa bunu ilə yerləşdirməliyəm. Gəl bununla yerləşdirək. Bu hissəsinə. O birisi ona aid olsun. Ha, bu şəkildə. Oldu mu? Aha. İndi buradan shift-ə basılı tutaraq bu hissəni çıxardacaq. 2. İşarədim Ctrl-S deyirəm. Bunun adı crunch deyindir. Nə? Crunch deyim. Deməli, buradan götürdük bu şəkildə. Bunu yerləşdirək yerinə. Ha, bu biraz qarışıq bir şey olacaqdır, amma bunu neynirsən? Aysa. Bax, bu şəkildə gəldik. Yox, deyəm. Bu elə deyil. Bunun xətti tamam ayrıdır. Fikir ver. Çıxartmaq olmur da. Bunun xətti tamam başqadır. Bu, buradan dairə atıb gedir. Bayaqları burada necə elədim? Görsən, kənarından doğru. Sən çıxardanda biri var ki, bundan bir töv çıxartsan, bu hissəni necə alacaqsan bəs sən? Yox. Deyən. Yox, hələ yox. Alt-R eləyirəm. Connect deyirəm bir dənə. Aysa. Əvvəlcə burada yumruluğu bərpa eləyək. Öncəliklə, yumruluğumuzu bərpa edək. Sonra bunu belə. Burada hər şey qaydasında. 2 deyirəm. İndi çıxartdıqca da onsuz da ortaya çıxacaqdır. Ha, bu çox verməkən. Ha, bu qədər deyil əslində. Belə. İndi amma bu buradan sürüşüb getməlidir bütöv şəkildə. Sonra uca orta hissələr birləşəcək bir-birinə. Ctrl-a basılı tutaraq, hələ altlı deyim, hamısını işarələyim. Bunu seçimdən çıxardıram, buna ehtiyacım yoxdur. Bundan çıxartmayacağım. Bunu bələncinə çıxartmalıyam, amma bir şey daha var. Bunu UJ target field-dən gətirib buna birləşdirməliyim. Ki bu yerindən tərpənməsin deyənə. İndi bunu bu şəkildə.
Sən bildin niyə buradan mən bunu işlədim? Burası mənə bütöv şəkildə gəlməsi lazımdır. Aha. Bu şekilde oldu. Ama ben diyorum ki buradan da biraz belensin ne diyeyim? Efektif olsun. Dajı ben diyorum bunları bunun üstüne getireyim. Oraya geçsin. Biz hani poligon sayını minimum vermeye lazımdı. Ha iyi olmayacak. Bu tarafları bak söz düz. Bir de bunun bu tarafı var. Düz. Mecburen. Bunlar yerine oturma aldı. Bu da oldu. Ama bunun bir de baş tarafında bir tane kısıtlamalar var. Ayrıca sıkıntı var. O sıkıntını halledebilmek için de bir tane buraya ben böyle bir şey diyeceğim. Ama bir şey var ki ha. Olsa sıkıntıdır. Yok yok sıkıntıdır. Hakikaten sıkıntı var orada. Ondan da işimiz kurtardı. Keçirik bu birisi yarpaqlara. Ctrl S deyirəm. 2. Edgeləri keçdim. Deməli buradan bir altlı yəni loop dedim. Bunları seçimdən çıxardıram, bunu da çıxardıram. Çünki buradan atsam uca xətt buradan gedəcək. Qırıqlara gələr Aysa. Bax, indi yarpağı yenə bütöv şəkildə çəkəcəm. Gəl belə ataq. Yarpağı yine bir tök şekilde çekeceğim, ondan sonra çıkartacağım. Tam kırılma noktasına kadar çekeceğim. Bunu bir saniye çektim, bu ise körramasın diye ne? Bir tök böyle çektim ki ardını aparma olardı. Aha, o bir şekilde. Sonra o, bunun xətti var, ha, kırık xətti, onu sonradan çekeceğim. Yarpağı hemşe bir tök formada çekeceğim. Bu şekilde demeli bunun uc hissesini koyuram. Onu da bura koyuram. Yani yok yok shift'ten çıxartmayacağım. Hala shift'ten çıxartacağım. Bunun ucu var. Connect dedim. Bəli. Bu ucu var burada. Hala çıxartacağım. Bir tane de istiyorsan bura bir tane de hatta tak. Alt connect 1. Sonra bu şekilde göz ayarı düzeldi. Yani her şey çok derine gitme vakt gelir. Yarantına. Birebir olması şart değil yani. Doksan, 80% oxşasa bəs edir. Çok dərinə getmək. İşarədim altlı dedim, arzu olunan işarədim və bura qədər çıxartdım seçimdən. Çünki qırılması buradandır. Yenə bu şəkildə bütöv
Burada bir şey vardı. Bir tane yadımdan sızmamış değil mi? Q kontrol S. Bunun bu kırılma yeri var ha. 10 sek ya bence. Connect dedim. Şimdi buradan bir balaza oynatarak hemen yere oturtabilirim. Mouse'un sol düğmesi yine. Kalan şeyle oturup yerinde. İkiler getiren tekrar. Bunu işaretledim, altılı dedim ve bunları seçimden çıkarttım. Keşti bura. Onu belirleyelim ya, bunu biraz balans oturtturaq. Deməli bunu belə. Ardından bütün vertexleri o istediğimiz şekilde yerleştiririk, bize lazım olan şekilde. Bunu belənsə koyayım ki buradan döndürmüyorsun ve bunları bir bağlaca geriye doğru çekirim. Çünkü döndürmeyi buradan sonra asan da olmayacak, ona göre aradaki mesafelerin de eyni olduğuna, yani sadece göz bakışı beraber olmasına dikkat etmeye lazımdı. Yaxşı da turbosu mod verende olsa düzelecek. Ardından bu şekilde tekrar bir tane de mesela ben bura doğru çekirəm ve bunu biraz geriye doğru çekirəm. Şey, bunu da oynadıram biraz yerine ki aradaki mesafeler oynamasın. Ardından yine bu şekilde buraya getirip bu daireni almaya çalışacağım, ama burada da azaldarak gedirəm. Burada biraz çoxaldarak gedirəm. Bu mesafeni dikkat edirəm. Burada da onunla gedərək yumrulaşır. Sonra bir tane de böyle pisio bəs eləyəcək ki mənə. Buradaki yumruğuyla ikinci şeyden önce kuruqdan Aysa, kaynaklarına xətt atacağım. Birini işaretledim, alt R, alt R dediğim, yani ring, connect. Bunu əvvəlcə 0 eləyirəm. Aşağı oxuna sağ düyməyle bir dəfə tıklayıram. Ardından üst veya sağ hissəyə fərqi yoxdur. Sol düyməyə basılı tutaraq yerində oynadıram. Bax, yerində oynadıram. Basılı tutaraq. Bizə uyğun pozisiyaya gətirib saxlayırıq. Okey eləyirik. 1. Ve bunun bu şekilde o balansını hallederiz. Onu geriye çekirəm. Onu da təqribən görmək olur burada. Videodaki ne hardadır. Şu. Yarpağının işimiz qurtardı. Simetrik çıxarmadan önce bunların çıxıntılarını həll eləməliyik. Ondan sonra simetrik çıxarıcı. P. İndi gəl biz mesela şekli buradan açaq. Şekli buradan baxacağıq. Şekle baxmağa aslında İndi ki burada indi bab eləntisini göstereceğim. İndi bu ekranda sizin şekil görsənməyəcək. Ama başa düşəcəksin ne var ne yok. Bunlar içeridədir. Ne indirəm? İçeride olanlarla başlayaq. Altlı. Hansı içeridədir? Bu. Altlı. Bunlar hamısı. Yarpaqların hamısı içeridədir. Düzdür. Ama bir şey var. Burada əlavə var. Bak fikir be, bunların iç tərəfləri var. Gel bir tane böyle bir şey göstereyim sənə. Front. Bunlar çölə çıxdığı halda bunlar içeri girib orada. Görürsən, ona göre əlavə bir dənə xəttə bura atmalıyam mən. Burada bir dənə connect atmalıyam. Aysa, connect atmalıyam. Bir dənə də connect və bura atmalıyam mən. Connect burada yanlışlıq olur bir balaca. Sonra bunlar içeri girib, bu da içeri. Burada elə bir şey yoxdur, burada problem olmayacaq. Amma bunlarda var idi problem. İndi gəl İçə doğru girənləri həll edək. Birinci içə doğru girənlər. Bu iki yarpağı altlı deyirəm. İçə doğru girənlər və bir də bunlardır. Altlı deyirəm. Bir də içə göre doğru girən bunlardır. Qalan bunlar üstə çıxır. Bax, bunlar içəri girir. Bu hissələr çöldədir. Onu da görə bilirsən. Amma əsas məsələ bunları çıxardıram. Çünki bunun xətti buracandır. Bax, buradandır. Sonra ucu hissədən bunu çıxardıram. Çünki xətti bura qədərdir. Bir də tələsmə. Bunu aşağı hissələrindən də seçimlərdən çıxar. Yox, bu aşağıyacan gəlir. Buna dəymirəm bir şey. Amma burada bu hissədə bax bundan gəlir və bura gedir. Bu iki dənə seçimdən çıxartmalıyam. Burada qırılması var. Burada üçüncüdə də axıracan gəlmir. Bir dənəsi seçimdən çıxsın heç olmasa. Burada da axıracan gəlsin. Burada axıracan gəlir. Amma uc hissəsi hamardır. Ona görə bir dənəsini çıxartmalıyıq. Bunda
uc hissə itidir. Amma buradan birini çıxartmaq lazımdır. Burun yuxarıdadır. Evet, bunları öncəlik. Əvvəlcə gözə yarı baxışla, gözə yarı baxışla alt x deyirəm və demə alt x-dən ucə rəngli görünüşə keçdik. İçə doğru verirəm, amma bizə lazım olan şəkildə. Məsələn, buradan baxıram ki, elə bu bizə uyğundur. Bax, görsən ki, perspektivdə fırladıram modeli və baxıram. Sən frontdaykən fırladanda modeli avtomatik orfoqrafikə keçir. P-yə vurub fronta, şey, perspektivə keçə bilərsən və ya hətta frontdaykən sadəcə P-yə vur, amma perspektivə keç və üzərində işdə alt Q. Alt Q deyərək modeli ekranda tək saxlaya bilirəm. Bütün hər şeyi geri qaytarmaq üçün sadəcə любой yerə üzərinə sağ düymə ilə unhide all deyirəm və bütün hər şeyi geri qaytarıram. Alt Q dedim, ekranda modelim tək qaldı və üzərində işləyirəm. Aysa, indi davam eləyək. Hansılar yuxarı çıxmalıdırsa, indi onları həll edək. Ona tələsmə. Tələsmə deyəm. Birinci növbədə bu 2 var ha, bax bu 2. Bunlar buna baxmış çöldədir. Yəni biz bunu çölə doğru çəkəcəyik. Amma başqa hansı bir də bu. Gördün mü? Bunlar da çölə doğrudur. Başqa çölə doğru olanlar bax bunlardır. Düzdür? Çölə doğrudur. Bax bu hissə. Burada bir dənə bir atıram. Bax bax bunu işarələyirəm. Onda uca ardını işarələmək lazımdır. Bu belə seçilərik. Hə, ardı yuxarı doğru qaldırmalıyam onu. Ucunu eləyə bilmirəm. Uca. Hə, o uca gedib aşağı düşür axı. Gedib aşağı düşür. Ona ehtiyac yoxdur. Sonra bunu da gedərək aşağı düşür. Bunu da işarədən çıxardıram. Bunu da seçimdən çıxardıram. Ehtiyac yoxdur. Aşağı hissələri, məsələn, çıxartmaq şey yoxdur. Problem yoxdur. Bir tərəfdən çıxartmaq olar seçimdən. İndi bunu biraz yuxarıya doğru qaldıracağım. Gözə yarı. Görsən, modeli necə saxlayıram. Çox lazım deyil uca burada. Yəni, illa ki, məsəl üçün, topdan baxanda bu içə doğru verilənlərdir. Bu çölə doğru çıxanlardır. Amma uca onun qədər verməməlisən. Çünki bu, əslində, şəkildə çölə çıxan o qədər çıxmayıb, amma içəri girən çox girib. Ona görə çox lazım deyil. Biraz bunun yarısı qədər çıxsa bəsdir. P, Z, F3. Və ardından, deməli, nə indirik? Bunlar hazır işarəliyikən onu da verəcəm, çəmfırlarımı eləyəcəm. Amma çəmfır eləməmişdən öncə burada etməmiz gərəkən bir şey daha var. Bunun iç tərəfini görürsən, bunu iç tərəfini edə bilməyim üçün biz buna uca extrude demək məcburiyyətində qalacaq. Çünki bunun iç tərəfi də var. Bunları işarəliyirəm, extrude deyəcəm bunların hamısını. Və sonra orada bəzi düzəlişlərimi eləyəcəm. Front görünüşə keçdim, grid xəkkeşlərimi gizlətdim. Bunları extrude edərək çıxaracağım, amma kəsimdə olsa bunlar bir yerdədir. Ona görə buradan qıracağım. Burada lazım deyil daha. Və deməli, ilk öncə bunu qəbəl elə. Birinci, extrude etməmişdən qabaq sadəcə bir balaca qabağa çıxadıram. Bir balaca. Ondan sonra extrude deyirəm. Ha belə. Təqribən baxanda əslində yox. Uca burada extrude deyəndə bunu çıxartmalıyam seçimdən. Extrude deyəndə məsələn baxacaq gözə yarı. Bu yəni uyğundur. Sonra target veldə də bunu buna vururam, bağlayıram. Bunu bura bağlayıram və buradan bəzi işləmlərimizə başlayaq. Gözünə itirdim onu Q-yə keçdim uca. Sadəcə, məsəl üçün, adı xəttlərlə də işarələmək olar. Şərt deyil bu nöqtələrlə. Bax, bu xətt var, bu 2. Bu 2-ni biraz içə doğru verə bilirik. Buradakı 2-ni işarələyirəm, biraz daha içə doğru verə bilirəm. Onu da verə bilirəm, düzdür? Amma bu yerində qalıb, əla. Amma bizdə lazımdır ki, bu eyni zamanda, bunu silməlisən buradan. Baba, bu 4 var, ha. Bunu silməlisən. Dünyə simmetrik olanda buradan başlayaraq gedəcək. Hə, içə gedə, onda poligon burada lazım olmayacaq. Bir şey var. Burada kəskinlik verməliyik. Tamam mı? Çünki hamarlıq eləsən, bu hissədə bütöv hamarlıq atacaq. Bizə lazımdır ki, buradan bu iç tərəfi qalsın. Başa salacağım niyə görə. Bir də bizim bir problemimiz daha var. Bunun bu tərəfi düz deyil. Özü də hamardır. Fikir ver burada. Bunun üçün bu hissəyə də bir dənə çəmfır atmalıyıq. Connectlədim hamısını. Doğru mu? Connect dedim. Hə, hissə.
Bunu elə beləncə qaldırmaq olar. Çox xəfif qaldırmaq olar. Amma bu hissələrdə gedərək biraz artıma doğru aparmaq olar. Təqribən. Bax. Biraz belə. Bunu çıxartdın. Biraz belə. Ayşə, bu beləncədə çox lazım deyil. Abartmaq lazım deyil. Sadəcə bir hamarlıq əldə etmək lazımdır. Bu indi bizə biraz köməklik eləyəcək. Ardından edəcəyimiz şey nədir? Kəskinlik və dəqiqimizi artırmadan öncə burada bir şey daha var. Bunun orta hissəsi. Bu hissə. Orada ekstrut verməliyəm mütləq. Ekstrut verməliyəm. Ctrl S deyirəm. Ekstrut verməyə də olar. Amma mən deyirəm ki, gəl onu sadəcə qaldıraq yuxarı. Ekstrut verməyə. Sonra çamfırlayaq. Çünki burada bunu versəm ekstrutla qarışacaq bir-birinə. Bunu bax, belə qaldır... Deyəm. Beləncəsinə qaldırsam... Yox, olmayacaq. Ekstrut verməliyəm məcbur. Ekstrudu ucaq burada 5 versəm... Məsələn, az da, 5 deyil şərt. Bunun yarısı boyda. Yəni, burada rəqəmlər fərqli ola bilər. Yarısı boyda verdimsə, bəsdir. Verdim. Aha, amma burada bir şey var. Bax, burada belə bir məsələ var ki... Bax buna. Bunun iç tərəfində poligon qalıb. Görsən, iç tərəfində. Onu sildim. F3. Bir də... Bunun iç tərəfində yenə bu, məsələn, poligonu onu ora bağlamalıyam. Alt-R deyirəm. Buna da bir dənə connect atıram. Gördün, orta hissədən. Uca burada əlavə bir dənə də poligon yaranıb. Bax, bunun poligonu. 4. Bunun poligonu var. Bu, əslində, bildiyin necə kəsim olmalıdır. Bax, burada indi nöqtələri birləşdirə bilirəm rahatlığına, kollapsına. Əgər orada poligon qalsaydı, birləşməyəcəkdi. Yəni, sözüm nədir? Bax, görsən, nə inədim burada. Bu, yəni, yuxarı çıxdığında, məsələn, mən ekstrud verib bunu çıxaranda, bunu çıxardanda, bunun buradan da poligonu var idi axır. Eyni zamanda, bunun özünün də burada poligonu vardı. O iki poligonu sildim və buradakı xəttləri, bu iki nöqtələ üst-üstə, iki dənə nöqtə idi. Onları birləşdirdim. Çünki burada da poligon olsaydı, üstdə poligon, onlar birləşməyəcəkdi. Və ara məsafə mələ gələcəkdi. Bura birləşik olmayacaqdı. Belə aralanacaqdı o bir-birindən. Tamam. Burası dəqiq. Amma indi biz bu xətti də silməliyik. Və bunları silməliyik. Bildin nə niyə görə? Simmetriya oradan atılacaq. Ona görə silinməlidir. İçdə qalmasın deyənə. Eyni zamanda, bunun özünü də silməliyik. Aşağıda qalıb. Bəli, bəli. Onlar silinməlidir. Ancaq belə qalmalıdır. İndi başa düşdün təqribən. Aysa. Bunu da buradan gətirib xəttini atmalısın, yoxsa burada 5 bucaqla əmələ gəlsin. Ona görə bir xətt də məcburən bura atmalı oldum. İndi biz bunu həll elədik. Amma bunun içindəki hamarlıq həll olubmu? Yox. Gəl bir də bunun içində hamarlığını bərpa eləyək. 2 deyirəm, bunu işarəm, 6-lı deyirəm. Bax, indi bunu çıxardıram seçimdən. Bu lazım deyil. Alt hissəsində də nə qədər görsən, çox hamarlıq... Yox, mən bir sənəcə istəyirəm. İstəyirəm balaca-balaca eləyim. Bunu elədim, seçimdən çıxartdım. Bax, təqribən. Belə verirəm içə doğru. Gördün? Bir damcı, bir damcı, bir damcı. Alt düyməsini seçimdən çıxartdım. Bir damcı... Oy, pardon. Bunu da bir damcı içə doğru verdim, bəsdir. Çox lazım deyil abartmaq, tamam mı? Oysa görsən oradakı çox abartmayın. Vəsio, bu qədər. Ctrl S. İndi ardından, məsəl üçün, biz bəzi işlərimizi görə bilərik. Burada kəskinləşmə, dəqiqləşmə eləməliyik. 2 deyirəm, 6-lı. Bunu bu şey verirəm, mən 3-lərə deyirəm, belə çıxardıram, abi, belə. Bunu eləməmişdən qabaq kəskinliyi elə. Çünki onda vaxt daha çox az itirəcəksən, yəni. 2-lərə keçdim. Bizə lazım olan bunların gözü içi çox kəskindir. Yarpaqların içi çox kəskindir, deyilmi? Yarpaqları işarələyirəm, kəskin olan yerləri, altlı, bu kəskin olan yerlər haradır, buradır. Bunların özü də kəskindir, fikir verimizdən qıraq hissələr. Bu qıraqlar da kəskindir, deyilmi? Altlı. Qıraq hissələr kəskindir, deyilmi? Altlı. Buranı ucaq işarələməlisən, dəqiq bir şəkildə, bura qədər hamısı işarələnməlidir. Başqa kəskin olan yer bir də buradır, deyilmi? Bax, indi bizim kəskin olan yerimiz bir də buradır, altlı, gördün? Bir də bunun iç tərəfini də kəskinləşdirməliyəm. İçi də var. Alt-lı. Dedim mi?
Şəhərlənmir. Şəhərlənmirsə kontrola basılıb tutaraq şəhərlə. Bir dənə axır bir yerdə yenə altlı deyəndə işarələnmiş olacaq. Burada görsən bir dənə nöqtə qalıb. Onu həll eləmək lazımdır. Connect deyil. Hə, iki nöqtə arasında connect atmaq lazımdır. Çox doğru, doğru, doğru. Bəli, bəli, doğru. Bura connect, bura çəmfər atmağa ehtiyac var mı? Burada çox kəskin deyil, hamardır. Ona görə ehtiyacı yoxdur, değil mi? Burasına. Bir də sənə lazım olan bu hissəsinə də uje çəmfərləməyə ehtiyacı yoxdur. Başqa heç bir yerdə zaten çəmfər qalmayacaq. Hə, bir də bu hissələrində çəmfərləmək lazımdır. Qıraqlarından. Onu qıraqlarından uje çəmfərləmə içəridən olacaq. Yadıma gəlir, üçü verəndə içəri bir damcı çıxardırdım, sonra çox gedirdim. Onda uje qıraqlarından öz atmış olacaq. İndi gəl bizə aid olmayan hissələri seçimdən çıxaraq. Bu bizə lazım deyil. Düzdür? Bu lazım deyil. Sonra yarpağın iç hissəsi bizə lazım deyil burası. İç hissədən olmuş da kəskinliyi. Düzdür? Burdan kəskinliyi lazım deyildi. Sonra bizə hansı hissədə lazım? Burada lazımdır. Bu hissədən gəlib hara qədər gəlmişdi? Bizdə bax bura qədər. Düzdür? İçinə. Gəlsən bunu məsəl üçün unhide all deyirəm, alt x deyirəm, görəcəksən hara qədər kəskinləşmə. Bunlarda bütöv kəskinləşmələr var. Düzdür? Aysa. Bunun özündə burdan kəsirəm. Bir də bundan kəsirəm. Çox lazım deyil. Abartmayaq. Yox, amma deyəsən buradan verməyə lazımdır. Belə baxanda. Burada. Burada var. İki tərəfində də var. Bunu mən belə verəcəm. Beləncə eləyik. Düzətmək üçün. Aha. Fişo, çamfırlaya bilərik. Çamfır deyirəm. Çamfır deyəndə burada çox 0.1 ilə verirəm mən çamfırlama. Amma bu 0.1 bura üçün biraz çox az olacaq. 0.5 desəm necə olacaq? Yaxınlaş. 1. Vəsə oldu. Alt Q dedim, ekranda tək saxladım. Alt X deyirəm, ekranı rəngləyirəm vəsə. Burdan indi bu hissələri başlayaq həll eləməyə. Target Weld ilə bunu bura birləşdirirəm. Sonra ikinci, bunun arxasına gəlirəm ki, heç bir şey yoxdur. Bu hissədə var. Target Weld ilə onu bura birləşdirməliyəm. Niyə götürmədi? Hə, götürdü. Götürmürsə iki xətt var deməkdir. Aha, sonra bu hissədə ardından bu hissədə bir də bu hissədə. Aysa. Sonra burada burada nə tərdi vəziyyət? Burada normal gedib, əla. Əla. Başqa bir şey görmürsən burada? Burada var idi bir şey, deyən, deyən. İndi deyən. Bu nədir? Yox, burada bir nöqtə nəsə yanlış gedib. Bu elə bir ki, mən silim onu görüm, nəyə mələ gəldi burada. Aha. Bunu ilə, buna bir dənə connect deyək. Görüm, nəyə mələ gəldi baş. Aysa, bunu da başqa bir yerə bağlayaq geçsin. Bunu da bura bağlayaq, məsələn. Bağlayaq geçsin, belə oldu. Axı bir yerə bağlanmış olsun. Ardından, hə, burada iki dənə nöqtə qalıb, görsən. Bax, iki nöqtə qalıb, kənara doğru. Onu birləşdirmək də olar. Ya da bəlkə bunun bu tərəfini çəmfırlamalıyıq biz. Bax, bu ikiləri işarələyirəm. Alt R dedim. Düzdür. Gördün, işarələndi. Bunun aşağıya uyğun eləyəcəm. Bax, connect deyirəm buna. Aşağıya doğru çəkəcəm. Gördün. Və burada birləri götürəcəm bunun birinə. Bu biri birləşdirəcəm connectlə. Gəldi, döndü, getdi. Tamam mı? Burada heç bir problem yox. Bu tərəfində problem yox. Bu tərəfində də bir problem yox. Vəsə. Bunun problemli hissələrini aradan qaldırdıq. Düzdür. Bir dənə turbosmoç verib səhvin harda olduğu, olub-olmadığına dair baxmaq lazımdır. Turbosmoç deyirəm. Və baxaq. Burada bir görsən başa saldı bizə o şey. Amma yoxdur axı problem. Yox, yox, problem yoxdur burada. Yox, problem yoxdur burada. Onda burada da dönmələr var. Bir dənə baxım görüm.
hakikaten de onda bir problem var. Ha, ama bir şey var. Ha, deməli bunların iç tərəfində kəskinlik, ara məsafədə kəskinlik də var ha. Ha, yoxsa ehtiyac yoxdur. Ha. Kəskinlik çoxdan. Onda biz bunları da artıraq kəskinliyi. Orada içəri batıb, bu bunu dəyişib düzəltmək olmayacaq. Bunu gərək ekstort verib çıxardaq, ona olmayacaq bu şey. Onu yarpaq kimi saxlayaq, gəl bunu çamferləyə bilərik. Çamferlə eləmək olar. Deməli, alt blue deyirəm. Çamfer deyirəm. Onu bu, hə, bu cür eləmək olacaq. Belə. Aha. Şə. Burada da F4. Hmm, neşə, bunu elə belə eləməkdənsə target verdim bunları ataq bunun üstünə. Belə olmalıdır. Da, prosta həmin bunun düşə ardı işlənməlidir. Bax buradan. Şəbəkə bu belə olmalıdır. Bax. Burada bir problem oldu ki, onun ucu ardı işlənməlidir, amma kənarından da çıxıntı şəklində. Çox naxırıq mənə də çıxartdırdı neyə səni. Deyən, düz eləmədik biz, düz eləmədik şəbə. Deyən, düz eləmədik. Deyən, səbirli ol, gözü düzəldirəm. İndi buradan da bir dənə xəttini çıxardım. Sonra ikilərə keçirəm. Frontdan. Bunu çıxardıram və belə. Target build-nə bunu bura bir hərək edirəm. Bunu da bura. Bir kəs onun səsini bir işte. Bunu indi bütün tərəfləri, həm bir də burası qaldı. 2. Target build.
Target build-nə, deməli bunu gətirib birləşdirəcəm bura. Buradakı target build-nə də gətirib bunu birləşdirəcəm bura. Vəssalam. Burada bir şey qalmadı. Qaldırdım bu hissəni. Vəssalam. Çıxıntı eləyib çıxardacağam. Buradan önce bunun çıxıntı bundan çox olduğu görsənəcək. Deməli, ne indirik? Hətta bu hissəni biraz aşağı salsaq çıxıntı daha çox bilinəcək. Bunun bundan daha çox çıxıntılı olduğu bilinəcək. Hansı oxda Y oxunda. Böyle basanda görmək olur. Uca bu şekilde deməli onun çıxıntısı daha çox bilinmiş olacaqdır. Ne indirik? Keçirik üçlərə, üstlərə keçməmişdən qabaq bir dənə modeli diqqət. Bəli, bundan çıxıntı olduğu görsənir. Basa sen de burada biraz hamarlık elde etmek için ne inemeliyiz biz? Bu dediği elde etmek için. Bunun bu iç tarafı var ama bunlar. Bunları biraz şöyle doğru çıkartmada fayda vardır. Ama mesela belli edecek. Buradan ki bunu hamar eləmək istəmirik. Bunu bu şekilde biraz yerinden oynatsaq. Bak indi. Get onun oradan çıxıntısı bilinəcəkdir. Bunun üstüne çıxdığı bilinəcəkdir. Keçdik. Perspektive. Turbo Smooth'u keçdim editable poly'ye 3 dedim. Ctrl A deyirəm ve hamısı işarelenmiş olur. İlk edeceğimiz şey nədir? Bunları seçimden çıxartmalıydık biz. Bak burada görsən seçim. Bunu mən çıxartsam belə shift'e basılıb tutanda görsən buradan da çıxardı. Mənə burası lazım deyil. Onun için ne inirik? Sən görürsən oradan. Bak bunlar seçimden alt düyməsinə seçimden çıxardıram. Gördün mü? Bir də alt hissəsi mənə lazım deyil. Ancaq yanları lazımdır. Alt hissəsi ümumiyyətlə şey eləmirəm. Yoxsa alt hissəsi lazım olacaq bizə. Ola bilər alt hissəsi lazım. O qalsın. Tak. Demə öncə kiçikini çıxardıram, çox balaca çıxartdım. Shift-ə basılı tutaram. Shift və Y oxunda bax bu şəkildə artırıb gedirəm. Perspektiv. Bağlayıram, hamarlığa baxıram. Belə bir şey. Tamam. Bir dənə də deyirəm bu şəkildə. Bunun mənim 7-sini xoşuma gəlməyən buradakı hamarlıqdır. Qalan hər şey qaydasında. Bir də burada qaralma vardır. Başqa elə bir problem görmürəm. Bir də bunun bu çıxıntılarında bir balaca fərqlilik yaranıb. Tamam. Onun üçün ən yaxşı halda mən nə etməliyik biz? 4 Niye turbosu mod veren de burada? İki vertex. Burada iki vertex var ona göre de. Buna bir tane collapse dedim. Bir vertex oldu. Bak. Şey. Düzeldi. İkinci mesela. Bunun hamarlığını bərpa edilməsi məsələsi. Editable poly-yə keçdim. Deməli, bunları dedim. Bu hissələri bir balaca F4 Ctrl S Deməli, bu şəkildə turbo smoosh deyəndə indi baxaq nə cür bir şey alındı burada. Əlaçı. Super. Bunu 2 deyirəm və modelimə baxıram. Bu uji
ideal model oldu. Keçdim buna. 3 dəri təkrar işarə eləm, Ctrl A deyirəm, F4 deyirəm. Öncə burada bəzilərini seçimdən çıxardıram. Bax bu hissəyə qədər seçimdən çıxart. Bir dəqiqə. İkilərə keçdim, bunları seçimdən çıxartdım. Bu hissələri seçimdən çıxartdım, bunları seçimdən çıxartdım. Burada nə qaldı bizdə? Ancaq deməli bir də bunu seçimdən çıxartdım. Baxaq. Bizə lazım olan hissələr düzdür, doğru. Deməli bir də bunu verirəm. Öncə balaca, sonra shift-ə basılı tutaraq ardına aparıram bu şəkildə. Çox abartmaq lazım deyil. Beləncə bir model əldə eləmiş olduq. Bizim bir də ehtiyacımız olan buradakı çıxıntının biraz yuxarı qalxmasıdır. 2 F4. Ha, bunu ancaq birlərini eləməyə məcburiyyətindəyik. Deməli 1 2 bu modelləri və bunu qırılma nöqtəsi bilinənə qədər bunu biraz yuxarıya doğru çəkməliyik. Bu şəkildə. Buradan seyit lazım deyil. Sonra P. Ha. Bunu biraz yuxarıya doğru qaldırmalıyıq. Qaldırandan sonra bu iki dənə məsələn seçimdən çıxarda birini bir balaca da qaldıraq. Onu seçimdən çıxaraq bunu biraz qaldıraq. Onu seçimdən çıxaraq bunu biraz qaldıraq. Onu seçimdən çıxardaq, biraz daha qaldıraq. Bu şəkildə olacaqdır. Hə, burada bir yanlışlıq oldu. Bunu geri qaytarmalıyıq. Burada baxacağam beləncə təqribi geri qaytaracağam eyni yerə. Onu sonra düzəldərik. Bunu belə qalxıb düşsün. Bu beləncə bu şəkildə, bu da belə. Canım, eləyə bilmərəm, tamam mı? Sən hələ hər şeyi çotq istəyirsən, el, o da lazım deyil. Vaxt yoxdur o qədər. Sən yüzdə ödüm ki, o dərinliyinə getmə o qədər. Modelin özünü yığ yenə. 2 dollara qoyacağım bir şey. Sonra. Bunun üst hissəsindən bax yenə. Demək F3. Bax, burada bunları işarələyirəm, bu hissəni. Bax, X-ını vurdum. Yanlış oldu, gördün mü? Ctrl-Z. Y-ə vurdum. Yenə yanlış oldu. Çünki tərpənmədi yenə. Bir də Z-ə vururam. Bax, hamısı çıx oturdu bir xətt üzərinə. Sənə lazım ki, bu hissələr bir düz xətt üzrə düzülsün. Ayısı. Ardından. Keçdiyi bura. Simmetri deyəcəm, amma turbosumosu silməliyəm. Bunun üçün bir də bunun bu tərəfinə bir balcı düzəlişlərini eləmək istəyirəm. Mən elə bir ki bu belə birazcık. O belə. Bunun indi simmetri deyirəm, sən modify listindən simmetri çağırasan, məndə hazır burada var. Çağırdan bunu ayırırsan. Amma bir şey vardı. Yəni bu model beləncə işarəliyikən ola bilsin, beləncə model özü çəkilsin. Tıklayanda üzərinə, yəni hər birində fərqli, 2015 ilə 2018-də fərqlidir. Axı beləncə olmalıdır, başa düşdün? Gətirirsən bunu bura, elə ilə ki, ya buna aralı qoysun, bunları gərək kollap silib xətləri bir-bir birləşdirəsən və yaxud da bax bir-birinin içinə girməsindən əmin ol. Və F3 vuranda fikir ver, xətt bir-birinin içinə girdi ucu. 100% orada bir xətt əmələ gəlir, bir nöqtə əmələ gələcək. Sağdıma deyirəm, collapse all deyirəm, edible polydədir. Burada görsən, bunu da bu hissəni verirəm aşağıya doğru, hamar olması üçün, orta mərkəz hissədən. Şəkdən. Ancaq indi burada bir problemimiz daha var. Fikir ver. Yox, yoxdur heç bir problem. Hamısı kvadratdır. Məli, bunun ortada xətt yoxdur, amma ortada xətt varmış. İndi bunun iç tərəfi, üst tərəfi var. O da biraz hamar olmalıdır. İndi gəl bir dənə buna baxaq görək. Turbosumoçu bunu necə alınacaq? Ha, yox, bu düzdür əslində. Belə olmalıdır. Bunda da belədir. Gedərək azaldır. Əsas məsələ, yenə də deyirəm, 70-80% oxşasa bəs eləyir. İlla ki, xəttin burdan biri belə getdi, belə getdi. O, önəmli deyil.
Önemli olan modeli 70-80% oxşadasan. Çünkü bunun çok derinine geçsen, küçük bir modelin üzerinde bir günden çok əlləşməli olsan. Yani o lazım değil. Sonra bize bir tane məni narahat eləyən bu hisse görsən buradan çok hamar kaldı. Ama burada içe doğru bir keskinlik var. İstəyirsən bir bazı ona el gəzdirə bilərik. Ha, bunu önce ben buradan çanfır atmamışam da. Çanfır atsaydım onu düzeltmiyorlardı. Qoy qalsın, buna çok toxunmayaq. Esas bildirdi özünü. Oldu mu? Kontrol et.